hansı bir söz, neyinse adıdır. Neyinse adıdır. Bunu, yani dil iki şeyden ibaret. Bir, ayrı ayrı sözlerden, yani eşyaların adından. Bir de bu sözlerin hansı kaydalardan kurulması, sintaks. Aydın Bey, yani biz herhangi bir şekilde dünya ile temas edilen kimi derhal o dünyanı yok, o sözü görürük birinci. Birinci bize onun adı verir. Ona göre de dil bizi dünyadan ayırır. Başka sözle dünya bize dille verilir. Tesavvürüzü ne demektir? Dünya bizi dil kefesinde verilir. Biz dünyayla birbaşa əlaqə qura bilmiyoruz. Ona göre de deyirler ki, insan dilin içinde. İstekçe cisimlerin əhatəsində değil ya. Yani bu divar, növün, tahta, stul, stol, siz. Mən sizin əhatəsində değilim. Həm də sözlerin əhatəsindeyim. O şeyler, o eşyalar ki beni ehat edilir, onlar hem de benim için sözdür. Ben hem de öz tesevvürlerimde yaşayacağım. Dünyaya öz tesevvürlerimden bakıram. Biraz sonra daha bize aydın olacak. Mesela bundadır ki, bu sözleri yan yana getirmek kaydalarıdır. Mesela ben böyle bir ile adam üçün ne bileyim alma ağacı böyle desem ile adam üçün alma ağacı bu olmadı. Yani sintaksisi pozdu. Bunu ancak yəqin şehirde de da böyle bir şeyler. Çünkü şehirde normal dilin sintaksisini pozur. Ona göre şairler dili həmişə zənginləşdirirlər ki, onlar normal dil qaydaları ilə düşünmürlər. Yəni dünya bizə, indi siz çox maraqlı bir şey eşidəsiniz. Məsələ burasındadır ki, insan təkcə dünyanı, biz, mən Azərbaycan dilində düşünürəmsə, baxdığım dünya ilə, təmas elədiyim dünya ilə ilk dəfə Azərbaycan dili sözləri ilə təmas qurmuram. Eyni zamanda Azərbaycan dilinin sintaksisi ilə təmas qururam. Yəni Azərbaycan dili mənim üçün dünyanı qurub. Biraz sonra misallar verəcəm, görəcəksiniz ki, biz Azərbaycan dilində düşündüyümüzə görə dünya başqa cürdür. İngilisində düşünsəyik, dünya başqa cür olardı. Çünki bizə dünyanı dil verir. Biz öz dilimizin pəncərəsindən baxırıq. Ramiz Ölkən deyir, bu dünyanı mən boyda quş öz qəfəsindən tanıyır. O qəfəs, indi o nə mənə də deyəmiriz ama o qəfəs, o dil qəfəsidir. Mən o qəfəsdən dünyanı görürəm, ama həm də o qəfəsdir. Onda belə sıxıb, bu əşyanın əsr adı nədir? Dal qapı yoxdur burada. Burada hamı, ingilis burada başqa pəncərədən baxır, alman başqa pəncərədən baxır. Fransız başkasından bakır. Hamısı bir şey. İnsana böyle insan hemşe şey bir dilden bakır. Ancak ona onun esr adı nedir? Ben gelip dal kapıdan böyle geldim ona esrinde neymiş o bana verildi. Ha, problem bunda. Yani dilin o Hint felsefesinden bildiğimiz bir şey var. Onu hem gizledir hem açır. Sizin giyiminiz, sizin eviniz sizi gizledir. Ama aynı zamanda siz zövbünüzü bildirir. Sizin giyimisizsə, giyimisizsə evvel örtünəsən, o bir tərəfdən də giyim sənin özünü ifadəndir. Ya da eyleyin. Düzdür. Yani, dil de bu cürdür. Dil bizə dünyanın bu cürdür. İndi burada balası körpülər qurum özüm üçün. İndi siz təsəvvür edin ki, Azərbaycan dili 70%-i Azərbaycan dilində deyil. Onda bir çıxır ki, biz Azərilər dünyanı görmürük. Biz ancaq 30% görürük dünyanı.
Bize gösteriblər dünyanı. Deyirlər ki, bunun adı budur. Aha, başa düşdüm ki, odur. Mən görmürəm, amma mənə deyirlər ki, odur. Söhbət bundadır. Hələlik ki, dil və dünya münasibətini qoymağa çalışmışam, sözlər və sintaksis demişəm və demişəm ki, hər bir dil dünyanı mənə göstərir və gizlədir. Eyni zamanda mənim üçün onu əyir, dükür və biraz, yəni fərqləndirir mənim. Deməli, dil haqqında bir neçə konsepsiya var. Onlardan bir ikisini deyəcəm sizə. Deməli, konsepsiyalardan biri budur. Deməli, birincisi Freud-a aiddir. Freud-a aiddir. O deyir ki, deməli, dil insanın alt şuurunu açır. Yəni, biz öyrəşmişik ki, dil ünsiyyət vasitəsidir. Dil kommunikasiya vasitəsidir. Dil kommunikasiya vasitəsi kimi istifadə edilir. Amma siz bir şeyi çox şey kimi istifadə edə bilərsiniz. Amma illa da o istifadə elədiyinizdirmi o? Yəni, siz bununla burada döyəcləyə bilərsiniz. Belə. Orta məktəbdə bizim bir müəlliməmiz vardı. O stulların arxasında belə şeylər olur. Ondan bir dənə çıxarıb getmişdi. Sizlə gəlir kimi çıxardır. Yəni, o, odur mu? Yəni, stol takıldadan ya da adamın başına vurmaq üçündür mü? O, dür. Amma o cür istifadə edir. Dil, ona, o mənada, yəni, ünsiyyətinizin vasitəsi deyil, amma təkcə o deyil. Təkcə o deyil, yəni təkcə nitq deyil, dil. İndi, bu fikri əsaslandıran bir neçə konsepsiya var. Buna da biri Freud-a aiddir. Freud deyir ki, dillə mən insanı tanıyaram. Mən onu danışdıraram. Mən onu danışdıraram, ancaq adam danışanda şuuru danışdığına görə, əgər o riskili zat deyilsə, o özünü gizlədir. Mən onu hipnoz eləyərəm, hipnozda danışdıraram. Ya da sərbəst assosiasiya metodu eləyərəm. Adama deyərəm ki, sən dayanmadan danış. Azı gələn sözləri deyil. Azı gələn sözləri deyər, çox başqa şeylər çıxar. Yəni, o çatıra bilmir ki, şuur, o ayıbdır. Olmaz. O çatdıra bilmir və sözlər çıxır da belə. Bax, orada mən taparam o insanın alt şuurunda nə var. İnsanın alt şuurunda. Ona dil sürüşməsi deyir. Dilində ağzından qaçdı. Deyir, görürsən, ağzından qaçdı, bir söz deyilir. Məsələn, səni oradan tanıyaraq. Yəni, dil təkcə nitq deyil, onu göstərir. Bunlardan bir başqası Humboldt-a aiddir. Humboldt. Humboldt deyir ki, Humboldt deyib, bunu daha sonra xeyli işləyəcəyik. Deməli, dil bir mədəniyyəti tanıma vasitəsidir. Daha sonra bunu, bəlkə özünüz üçün maraqlanarsınız, Sapir-Whorf tezisi var. Deməli, bunlar bu Humboldt-dan gələn tezisidir. İfadə eləməyə çalışırlar ki, hər bir dil düşüncəyə təsir edən orqanlardan. Bu Humboldt belə deyir, deyir ki, sözlər mənanın paltarı deyil. O mənanı quran daxil orqanlardan biri. Bir var paltarı, bir var daxil orqan. O onu qurur. Başqa söz ayrı cür qurardır. Azərbaycan dilində mən sizə göstərəcəm, siz bunları tamamilə anlayasınız. Humboldt deyir ki, hər bir dil o mədəniyyətin ifadəçisidir. Hər hansı bir dilə bax. Məsələn, ərəb dilində mən bu misalda mənə demişəm. Ərəb dilində dəvə haqqında sözləri, deməli, deyillər, ifadələr bir kitabdır. Məsələn, bunun üstündə yaxşı yorğa belə yeriyirsən, oturursan belə, qəşək aparır, belə beşik kimi. O birisinin yaxşı südü var, o birisinin yaxşı əti var, o cür və cür. Müxtəlif, yunlu dəvə, nə bilim, nə? Xadlı dəvə, bəlkə bəzəkli, bəlkə üstündə gəlin aparmaq üçün dəvə, filan. Yəqin ki, onlar da cür və cür. Amma biz bir cür, iki cür dəvə tanıyırıq. Bir belə dəvə, bir belə dəvə. İndi dünyada dəvə çoxdur. Amma biz görmürük onları. Ərəb görür. Niyə görür? Dil hesabına görür. Dil ona göstərir. Təsəvvür edirsiniz, siz deməli, o mənim dostum demişdim, deməli, adi göz, 150 dərəcə görür, amma
Suriye'de insanlar Pakistan'a kadar da bu 100 yaşına da çıkıyor. Yani o daha çok kör. Normal dinden artık kör. Bu ona okşuyor. Yani bizim din eğer 70 bin sözden ibaret ise, tamam ki Alman dini 500 bin sözden ibaret. Şimdi siz tesevvür edin. Demeli bu dünyanı başka cür görür, ben başka cür görürüm. Zengin görür, hırdalıkları görür, incelikleri görür. Ve üçüncü mesele, bu tamamıyla spesifiktir, bu size çok adiyatı yoktu ama değil bunda. Haydi geldi bu, bu da diyor ki, eğer Humboldt'ta, din, insanı, yani medeniyeti tanıdırsa, ben yazmıştım, insan dünya, dil türüdür de bu. Humboldt diyor ki, insan hakkında malumat toplayarak, dilden. Haydi geldi ki, yok, ben dünya hakkında malumat toplayarak. Bir var sen diyesen ki, bu sözler insanındır. Bir de var diyesen ki, dil dünyanındır. Dil dünyanın örtüsü. Sözler onun adıdır. Bu Fiyon'du da felsefede, yani bu hiç Allah'a gelmiyor. Mesela İndiye Güzel'e bir şey ansa insan yaratıcılığı değil. Ama bu diyor ki, yok. O niye o adı dikte edeyim ben? Ben niye o cevap? Yani bu felsefi olarak ben varlık hakkında, dünya felsefesi hakkında, hayat hakkında sözlerden çıkarım. Ama hangi dilden? Sanskrit dilinden mi? Yunan dilinden mi? Yani o bakımdan Hintliler o dünyada yaşıyorlar ki o dil onlara onu gösterir. Yani biz ayrı dünyada yaşıyoruz. İngiliz ayrı dünyada. Çünkü İngiliz ve belki cisimler dünyası eyni değil ama onun sözler dünyası farklı. Demeli, Freud dedi ki, bunlar hamsı dili pozitivist, yani materyalist değil, dil müsait vasıtası. Ona karşı çıkanlar, dedi ki, yok, eser müsait vasıtası değil, dilden ben istifade ederim insanın alt şuurunu tanıyarak, O da diyor ki, insan dilen, şuurunu da tanıyalım, alt şuurunu da tanıyalım, bütün medeniyetini de tanıyalım. O da diyor ki, yok, dilden ben dünyanı tanıyorum. Neyse dil varsa, ben o dil kadar dünyaya bakabilirim. Madem ki dünyaya bir başa geçit yoktu, dünyaya nece münasebet kurabilirim? Her taraftan çok üzüldü de bu. Dünya çok üzüldü. Böyle cüz ve cüz bunun dillerle verilir. Her bir halk bu dilden bakır dünyaya. Nüfuz edilebilmesin. Kapalıdır. Ama bize bilinen değil de bu üç konsepsi. Jacques Lacan, bu adam Freud'den çok farklı bir şey. Oldukça da maraklı. Eğer Freud deyilse ki, din benim alt şuurumu açır, bu çok inanılmaz bir şeydir. Bu deyilecek hepsine. Din benim alt şuurumu formalaştırır. Hansı dilde danışırsa, o dilde alt şuurumu formalaştırır. Şimdi bak. Demeli, Allah koysa, inşallah sözünün azalışmasın. Allah koysa, pul kazanmak. Pul kazanmak. Kız istemek. Oğul uşak sahibi olmak. Olmak ve zahmete gitmek. Bak, şimdi bak. Biz bu sözleri, ümumiyyətlə medeniyet deyilən şey təkrardır.
o şey medeniyetdir ki, onun varisləri onu təkrarlayır. Yəni, kimsə televiziya zəngini deyir ki, Şövkət Ələkbərovanın lent yazılarını verir. Ya da onu verir kimsə təsadüfən. Tamaşaçılar deyirlər ki, nə yaxşı bunu veririz. Yəni, onun varisləri var. Onda o bizim ilsimizdir. Yəni, onun təkrarlanmasında maraqlı olan insanlar var. O mədəniyyətdir. Amma o təkrarlanmırsa, o aktual mədəniyyət deyil. Onda kitabdadır. Nəsiminin qəzəlləri heç nəsə başa düşmürəm. Yəni, o təkrarlanmır ona görə də. Təkrarlansa mədəniyyət. İndi, bizim dilimizdə bunlar təkrarlanır. Məsələn, bizim sözlərimiz var. Mən Dədə Qorqud dastanlara rastlaşmışam, çox sözlər var. Olar işləmir. Məsələn, o gavur qızı var, gəlir quyunun başında beyrəyə soruşur. Deyir ki, diriliyin yer altında xoşdur, yer üstündə. Məsələn, beyrək onu nəsə deyir, bilmirəm, diriliyin. Dirilik həyat deməkdir. Yaşamaq da həyat sözünün tərcüməsidir. Amma biz o sözü işlətmirik. Yəni, o təkrarlanmır bizim dilimizdə. O ancaq kitabda bizim sözümüzdür. Real həyatda bizim sözümüz deyil. Diriltmirik o sözü. Allah qoysa. Bu söz Lakanından baxır. Lakanın konsepsiyasını tətbiq edir Azərbaycan dilində. Bu sözü biz daim eşidirik. Daim eşidirik. Uşaq vaxtından. Uşaq deyir ki, sabah 5 alacağım. Atası deyir ki, Allah qoysa denən. Allah qoysa deməlisən. O, özdeyilə deyir ki, deməliyəm, Allah qoysa, yaşa Allah qoysa deyirsən. Şey olsun ki, nəsə, icazə verir sanki. Yəni, azadlıq nədir? Azadlıq odur ki, özündən başlayırsan da. Sən özündən başlayır. Rasionallığın da izahı buydu da. Mən özündən başlayıram, heç ilə icazə almıram. Öz başıma yanma. Öz başıma deyirəm, bir dənə arzumu deyirlər, Allah qoysa dil öyrətdirəcəm. Öz başıma deyirəm, heç cavab. Yəni, həmişə bu Allah sonra forması deyişir. Alt şurada o başqa şey olur. Biz daim nə isə, x nəzərə alır onu, kimsə qoymalıdır. Bu adam şikəst adamdır, o uşaqlıqdan, mənim əlimdə deyil o. Mənim uşaqlıqdan belə böyüdür. Allah qoysa, bu məndə belə qalır. Pul qazanmaq. Bu qazanmaq sözü qumar terminidir. Və yaxud da müharibə terminidir. Adam qumarda kələk gələr, qazanar. Ya da müharibədə işğal edər, girər, qənimət yağmalayar, oradan mal mülkü qazanar. Bütün dillərdə bu qazanmaq sözü əməyin əvəzini almaqdır. Əməyinin qarşılığını alır. Bizdə isə pulu qazanırsan. Yəni, məmur maaş almır. Qazan qazan. Sonra, yəni, indi başa düşürsünüz də söhbət nədir? Yəni, bu qazanmaq artıq bir döyüş vəziyyətindədir. Artıq o qarşıdakı var, mən onu necə kələk gələcəm, ya da necə zorakçı gələcəm, bu da mən pul qazanıram. Faktik olaraq, əməyinin qarşılığına alırsa uzun söhbətdə olur. Bu qazanırlar. Halal qazanc. Halal qazanc olar. Yəni, qazanc axıq, halal olmayacaq. Halal qazanc bu, niyə qarşıq? Qız istəmək. Bu, bizdə çox, bunu hamı belə deyir, qızı istəyirlər bizdə. Qızı alırlar, qızı istəyirlər, alırlar. Sevmək söhbəti yoxdur. Deyir, nəvən deyir filan kəsin qızını istəyir. Məhz istəyir, elçi düşür, sevmir. Tələb edir də, istəyir də. Yəni, Leyli Məcnunla, Məcnunla İbn Səlamın fərqidir də bu. İbn Səlam onu istədi, Məcnunsa onu sevir. Hətta, bir az da bunun sevgi fəlsəfəsi, bir az sevmək, hətta istəməmək deyir əslində. Məcnun da elədir, Məcnun sevir, amma istəmək. Nəyəsə, qız istəmək, oğul uşaq sahibi olmaq. Burada niyə qız görmək, oğul uşaq sahibi olmaq? Oğul uşaq sahibi olmaq. Oğul, niyə axı? Yəni, övlad
əsl övlad oğlan olur. Qızdırsa şey başqasının çırağını yandıracaq. Mənim nədir? Çəksən. Ümumi deyirəm, amma mən də sinsanlar demirəm. Bir də rəhmətə getmə. Bu kəsin də dedim, hara getsən rəhmətə. Yəni bu bizə elə mən bir dəfə demişdim bunu. Səliqəli danışıq belə olardı ki, səliqəli danışıq belə olardı ki, hardan gəlir və hara gedir bilmirsən də. Bu üç nöqtədən gəlir və üç nöqtəyə gedir. Amma biz deyirik rəhmətə gedir. Haradasa bu belə bir şey nəsə bir yerdir o. Gedirsən o. İndi mən sizə dahiyana bir dəfə cümlə quracağam. İndi görün, bizim devizimizdir bu. Allah qoysa, pul qazanır. Qız istəyir. Oğluşa sağlıq. Oğluşa sağlıq olub. Rəhmətə gedəcək. Bax, bu Azərbaycanlının devizi. İndi siz təsəvvür edin. Bax, bununla böyüyən adam. Təsəvvür. Bax, biz dünyaya bu cür baxırıq. Bizim alışıyorumuz o cürdür. Pulu qazanırıq. Allah bizim üçün ancaq qoyulur. Biz ancaq oğulluğumuz olanda bilirik ki, valideynik. Biz rəhmət edirik. Biz ölmürük. Biz ancaq rəhmət edirik. Biz sevmirik, ancaq istəyirik. Başqa misallar vermək istəyirəm. Məsələn, Alman dilində soruşulan söz, yəni sən keyfi xəbər almaq istəyir. Deyir ki, hərfi mənada belədir. Sənə necə gedir? Həyat sənin üçün necədir? İşlərin isə, və son necə belədir? Sən bəyənirsən mi? Sual belə soruşur. Necə sən əvəzə deyil, bəyənirsən mi? Mən dostlardan soruşdum, deməli, how are you? Belə səhv yazsam deyil. Bu, hərfi tərcümə eləyəndə səninki necədir? Yəni, sənin olan necədir? Yəni, işin necədir faktik olan? Rusiyada işlərin necədir? İndi Azərbaycanda biz soruşuruq, necəsən? Görürsən, bu bizim atışıyorumuza nə verir? Sən özün necəsən? Başqa bir nə soruşur, sənin işlərin necədir? Ümumiyyətlə, bəyənirsən mi? Bizi, sən necəsən? Sonra bu turizmdən də mən danışacağım biraz sonra. Turizm. Turizm dildə saflıq məsələsidir. Dili saflaşdırma. Dili saflaşdırma. Ana dilində olan sözlərdən çıxış eləmək. Ana dilində danışmaq. Mən deməli, saymışam, deməli, Azərbaycan dilində fəlsəfi terminlər içində 12 dənə fəlsəfi termin var. Anlama, mənələrin qavrayış, mənələrinlə. 12 dənə. Halbuki 2000-2500 dənə fəlsəfi termin var. Və hesablayanda 0,5% Azərbaycan dilində fəlsəfə dili var. Ona görə də Azərbaycan dilini fəlsəfə absurd bir söz yox. Elə söz yox, nə Azərbaycandır? Azərbaycan dili var ki, 12 dənə sözümüz var. Nə sözdür? Bu, biz bu sözləri mən hesab edirəm ki, hələlik ki, ancaq mən belə xalqın o alt şuurundan danışıram. Ancaq yəqin ki, o filosof da o xalqın bir nümayəndəsidir. Əgər o dildə düşünürsə, ona da təsir edir. Məsələn, mən lava qoymuşam həmişə. Adamın adı Əbdül Rəzzaq. Ha, Əbdül Rəzzaqdan adama xeyir gələr. Yəni, belə alt olmaz, yəni. Əbdül Rəzzaq. Babasının adıdır, deyir. Babasının adıdır, evdə Əbdül deyir. Axırı buna avı deyirlər, avı. Yəni, belə adı olmaz. Biz, sadəcə bizim üçün sözlər, bəlkə də oradan ilə gəlir ki, dilimiz o qədər çəkmidir ki, artıq heç kəsin vecinə deyil hansı dildə danışmaq, hansı dildə... Ancaq, mən sizə bir şey deyim, dil uçurumu yaradır sözlərin anlaşılmaması. Dil uçurumu yaradır. Yəni, tutalım ki, mənim atam anlamır ki, toplumsal sözü nədir? Toplum nə demək var? Onu biz Türkiyə türklərindən almışıq. Heç dedir yox. Amma Türkiyə türklərinin sözü
hangiye çatmır artık. Popper'in dediği bir şey var. Popper dediği şey, deməli, demokratik cəmiyyətin əsas, açıq cəmiyyətin əsas şərtlərindən biri budur ki, cəmiyyətin bütün təbəqələri arasında rahat kommunikasiya olsun. Rahat kommunikasiya necə ola bilər? Əgər dil uçurumu varsa, əgər kənd yerlərinə hansısa bir paytaxta çap olan qəzetlərin bir varsaydı, o anlamazdı. Mənası demirəm, sözləri anlamazdı. Yəni, o prezident administrasiyası. Administrasiya nə deməkdir? Bunun bir şeyi yoxdur, ha? Mən sizə bunu verim, istəsəz qeyd edeyim. Azərbaycan dilində sözləri ayırt eləmək üçün hər şey yazıq asın. M, N, R, Z, C, R, L, V, J. Bunlarla Azərbaycan, bu səslərlə, burada indi görürsün bu hərfdir, amma mən səslərlə bu səsdir, onu da əlifbadır o. Bu sözlərlə Azərbaycanca söz başlamaz. İstisnalar var, tabi ki mən, mən sözü əslində bəndir, min, əslində bindir, o dində pozulmalardır. Bu nə sözü var məsələn, bu Azərbaycan dilində deyil. Məsələn, cücə sözü var Azərbaycan dilində deyil. Belə bir iki dənə istisnalar ola bilər, onlara qəbul olmandır, yəni o teologiyada qəbul olunur. Ancaq ümumiyyətlə bu səslər varsa Azərbaycan dilində deyil. Azərbaycan dilində deyil, başqa bir şey tapmaq lazımdır əvəzlə. Məsələn, ayrı bir şey tapmaq. Tutalım ki, minarə sözü, bu minarə də də. Heç olar Azərbaycanzalaşdırmasaq da olar. Amma elə şey var ki, onu görə Azərbaycanzasın səsləndirəsin. Bayaq deyirdim ki, sintaksis dünyanı bizə qurur. Bax, bu cümlədə də onu görürük. Yəni, əgər bizi ölürsə, biz onu rəhmətə getmək deyirik. O getmək. O dünyaya getdi. O dünya. Məsələn, bir insan tutalım ki, 40 yaşına qədər o dünyaya, dünyası dəyişdi, sözünü nə qədər eşidirsə, ona siz daha sonra deyərməz sizə, o dünya özü problematikdir, din filan, o yeri, o özünü nasıl verir? Onun üzərində o dünya var. Gedəsən bura. Bax, məsələn, bir misal verəcəm sizə, deyim. Biz deyirik ki, bizim dilimizdə var, niyə, var, nə üçün? Biz də gəldik, işlədik. Amma fərq var. Fərq nədir? Dildə belə ifadələr var, ədədlər, qoşmalar var. Üçün. Üçün, buna deyirlər, mənasını itirmiş, semantizasiyaya uğramış söz parçalar bunlar. Konkret bunun heç bir mənası yox, ancaq qramatikal mənası var. Yəni, nəyinsə içində bu mənalıdır. Tək başına üçünün heç bir şey yox. Amma üçünün kökünə baxanda, sözün kökü uçsun. Bir şeyin ucundan, onun ucbatından, nəyinsə ucundan bu hadisələr baş verir. Üçün oradan gəlir. Amma, məsələn, mən, bunu görürsünüz əlində, bunu tutam. Bunun ucuyla, bunu itəliyəm. O nə üçün hərəkət elədi? Bunun ucundan hərəkət elədi. Amma niyə sual orada? Əvvəl Türk dilində, Azərbaycan dilində, niyə kökü yoxdur, nə kökü var? Bu, əslində, nəyə? Nəyə sualı isə, bir şeyə doğru bildirir. Adam ölüb, biz soruşanda olur, niyə ölüb? Adam xüsusi məqsədlə ölmür, adətən də, yəni əgər o xüsusi məqsədlə intihar edəmirsə, o başqa, amma adətən o hansısa səbəbdən ölür. Nə üçün ölür? Amma biz bu sualı nə qədər eşitmişik? De görüm dünyaya, niyə gəlmişsən? Görürsünüz? Niyə? Məqsəd var orada. O hazırlaşır ki, desin ki, dünyaya imkan dünyası. Ona hazırlaşır. Onun üçün soruşur onu. Niyə? Sən məqsədsiz şey mi olar? Nə üçün sualı?
Çox deterministik sualdır. Bu determinizmdir. Arxadan bunu tələyən bir səbəb var. Hadisələr, təbiətin hadisələri belə gətirdi ki, insan formalaşdı. Məncə doğulduğunda iki insan təsadüfən birləşdi, mən dünyaya gəldim. Bunda başqa bir şey yoxdur. Amma nəyə də, niyə də? Məqsəd var. Kimsə oradan baxıb, bunu dünyaya gətirmək lazım. bu onu soruşur. Yəni, fəlsəfədə var, determinizm. Determinizm. Yəni, səbəbiyyət. Bir də var, teleologiya. Teleologiya. Teleologizm yazdım. Məqsəd. Məqsədi mi axtarırsan, yoxsa səbəbi mi axtarırsan? Aşağı çöktür. Amma bunu etiraz edə bilərsiniz. Məsələn, sən deyirsən ki, mən pul qazanmaq üçün universitetə girirəm. Universitetə məzun olmaq. Oradakı üçün səbəbi bildirir. Amma halbuki məqsəd var. Çünki məqsədin özü də səbəbdir. Məqsəd sadəcə olaraq, məni qabaqdan da atan bir səbəb. O qabaqdan mənə də atır. Amma əslində, suallarda çox, bilmirəm, onu cəhəliyə tuta bilirsiniz, yox. Nə üçün olmaqla, niyə olmaq? Niyə, yəni, yönəlik hal çəkilsin bu? Nəyə? Nəyə doğru? Nə üçün? Nə ucunla? Nəyin ucu vaxtında? Nə oldu ki? Başəcək, orada o fərqlərlə biz olan fərqli olmuruq çoxan. Sonra bir şey də deyim. Dil təkcə səs dili, bizim danışırıq ancaq səs dilindən, nə bədən dilindən danışmırıq, nə riyasi dilindən danışmırıq, biz ancaq danışırıq səs dilindən ki, o dili ki, siz eşidirsiniz. Bu səs dilinin bir də yazılı forması, biz ona yazı dili deyirik. Yazı dilinin formalaşması, yəni bu bir şərtidir. Məsələn, biz cəm şəkilçisi işlədi deyik, lağvər, amma biz normal danışıqda deyik, qızlar. Qızlar az işlənir belə sözlər. Sözlə deyir ki, qar-qarlayır. Heç vaxt deyir, qar-qarlayır. Belə şey yoxdur. Sadəcə olaraq, biz şərti olaraq qəbuləmişik ki, qramatik qayda budur və belə də olmalıdır. Bu, yazı dilinin formalaşması, yazı dilinin ya da qəbul edilməsi müəyyən bir əksəriyyəti ya da paralelliyi nəzərə alır. Heç bir şəkildə değişilməz hadisə görür. Sadəcə şərti qəbul edir. Məsələn, biz deyirik ümid. Azərbaycan dilində ümid söz kökü olmaz. Un var. Umma, umuddur. Amma biz deyirik ümid. Farsçadan gəlir yəqin. Bilmək. Belə komentlər var. Sonra bunu yazmışdım bu hafta. Biz yazırıq Allah. Bu əvvəl balaca yazılır, yazılıb böyüklə Allah. Allah ancaq konkret bir dinin içində o böyük yazıla bilər. Amma fəlsəfi mətnində mən ümumiyyətlə ilahilikdən danışıram. Ümumiyyətlə Allah kateqoriyasından danışıram. Mən İslamın ya da Məhəmməd Peyğəmbərə aya göndərdiyi ideya olan hansı bir qüvvədən zaten danışmıram. O Allahdan danışmıram. Çünki mən desəm ki, Allah belədir. O kişi deyəcək, elə deyil, dur, burada yazılır, elə deyil. Amma mən oradakı Allahdan danışmıram ki, mən ümumiyyətlə Allahdan danışıram. Ona görə bu Allah yazılmalıdır. Mən elmi şey yazıram, verirəm çapa, götürüb düzəldirəm, bunu edirəm. Ha, deyirəm, elə deyil, mən ondan danışmıram. Yox, hakikat edə belə qəbul olunur. Tarifik, yox. Sonra, bunu deməliyəm. Bayaq da bunu dərsdə dedim, deməli. Baxın, üstün, yaxşı. Bu, ondan üstündür. Geçən dəfə, deyəsən, sizin seminarda demişdim, şərq modeli ilə qərb modelinin fərqi. Şərq modeli belə. İyerarxiya var. İyerarxiya var. İyerarxiya deyirik, o mən deyirəm. Amma əslində, iyerarxiyadır. Yer, müqəddəslik demək. Müqəddəsliyin arxiyası, müqəddəsliyin idarə eləməsi. Və məsələn, belə dillərdir. Kamillik sevməsi. Ne demək yol var?
Biz adamları bir nəfərləndirmək üçün deyil. Ya oğlanları, ya qızları, ya qonşumuzu. Bu ondan yaşadan. Bu ondan biraz üstündür. Üstündür, görürsən. Üstündədir yani. Üstündədir. Amma qərbdə bunu yerə yıxırlar. Belə. Bu müxtəlifdir, bu fərqlidir, bu bundan fərqlidir. Bizdə bir model var. Bir modelin üstündə müxtəlif, daha yaxşı ola bilərsən ondan. Başa düşürsünüz. Sizin dəyəriniz bundan biraz üstü olmaq. Siz hamınız qabağa qaçırsınız. Biz niyə baxırıq? O iş mi yəni olur? Amma belə olanlar olsaydı, sən də maraqlısan. Deməməli səni, sən onunla yaxşı olmamaq olur. Sən də maraqlısan, o da maraqlıdır. Bu işin, bu fərqlidir. Görürsün, yollar çoxdur. Biri belə, biri belə. Burada yol bincə dənədir. Deyirsiniz? Bu yaxşı sözünün kökü orta maddələrində keçir, yey. Biz öldə də var. Zeydi, dağ, hicran, içində yanmaqdansa ciyərqan olsa yey. Yey, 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 yok, yox. Bax, həmin yoxuş, yaxşı yox o demək. Yuxarı, ancaq yuxarı. Yaxşı olmaq yuxarı gəlmək. Onu ötmək, tapdamaq. Sənin yanında durmaq yox. Yəni, indi mən çalışıram deyən ki, bəlkə yaxşı sözündə biz bunu hiss edə bilmirik, amma üstün sözündə açıq aydın hiss edirik. Açıq aydın hiss edirik ki, bir adamla üstün olmaq üçün ondan qabağa çıxmaq lazım. Halbuki onun yanında da durmaq olar. Yanında da durub maraqlı adam olmaq olar. Onda heç kimə paxıllıq eləməz. Yəni, bu modeldən, keçən dəfə postmodernizmdən danışana dedim, hierarxiya modelindən, hierarxiya modelindən rizoma modelinə keçməkdə, rizoma. Ekvivalent, hamısı eyni dəyərdə maraqlı. Təxminən dediklərim bunlardır. Yenə də nəsə desəz, burada bəzi yazmışam deməli, bilmirəm, maraqlı gələr gəlməz. Deməli, etirazlar var ki, etirazlar var ki, Azərbaycan dilini bütün dillər ümumiyyətlə başqa dildə nəsə götürüblər və bu nəticədə də normal yenə də orayış tutabir yaratmır. Turizm isə deyir ki, dili saflaşdırma, təmizləməyə başqa bir alınamsa, o dili çirkləndirir, zibirliyir də dili. Buna etiraz var. Etiraz onlar var ki, bizim dildə aldığımız sözlər bizim dilin ailəsinə daxildir. Ərəb fars dili, Ərəb dili semit dili ailəsinə daxildir, fars dili hindarlıqla dili ailəsinə daxildir. Yəni bizim dilin ailəsinə daxildir və o qıraqdan gəlir. Ona görə qıraqdan olduğuna görə o çirkləndirir dili. Deyirlər ki, Azərbaycan dili dünyanı ifadə eləməyə qadirdir. İndi mən fəlsəfədən ayrı-ayrı sözlər seçmişəm. Məsələn, fəlsəfədən bir söz deyəm sizə. Eksistensiya, transsendensiya edir. Elə tərcümə. Nə deyəsən ona? Ha, insan, real yaşayan insan daim özündən rahat çıxmağa çalışır. Daim özünü aşmaqla məşğul. İnsan nəyi üçünsə narahat. Bu o deyilməsi. Amma bunu necə deyəsən? Essensiya aşır. Sonra, deməli, bizdə filosofluq eləmək deyilir. Filosofluq eləmək, əllaməlik eləmək kimi bir sözdür. Yəni, özünü ciddiyə qoymaq kimi, filosofluq eləmək deyir. Bunun, mən deyirəm, bunu deyək fəlsəfələmək. Deyirəm, fəlsəfələməkdən yaxşı bir söz tapamıram. Fəlsəfə etmək.
fəlsəfə etmək, bilmirəm, amma filosofluq etmək, filan kəs filosofluq edir. Sonra, tematizasiya etmək. Məsələn, mən oxuyuram, yazır ki, müqət planı. Bu, o bunu tematizasiya edir. Mövzulaşdırır. Özü üçün onu mövzu edir. Necə deyəcəksən bunu? Mövzudan deməkdənsə tematizasiya demək ona bilir yaşıdır. Ərəb fars, mən şəxsi zövqüncə, hər kəsin bir dil zövqü var, qulaq zövqü var. Mənim zövqüncə ərəbcə fars olansa, belə qəlb dillərini demək yaşıdır. Sonra bu, indi azadlıq saytında qoyublar bu yazımı, da bu haqda danışmıram. Kultura və mədəniyyət, orada oxusanız görəsiniz. Mədəniyyət və kultura. Bu cür belə problemlər var ki, mədəniyyət heç hansı şəkildə kultura demək deyil. Mədəniyyət şəhərdən gəlir, şəhər deməkdir. Əslində, sivilizasiyanın tərcüməsidir. Kultura isə kolerədən gəlir, əkib biçmək, nəvim, şumlamaq gəlir. Buna bəlkə əkin zat demək yaxşı olardı. Amma kulturun adama siz deyə bilərsiniz, əkin adam. Burada da olmur, yəni, məsələn, fikir sözünü eləsən düşüncə, məsələn, mən oturmuşam, bir gəlir, fikir eləmə, mənzilcə, üçüncə eləmə, o özür olmayacaq. Yəni, fikir eləmək sözünü türkçələşdirəməyəcəm, Azərbaycançalaşdıramayacaq. Yəni, bəlkə fikri düşüncə eləyirsən, yəni, həmişə oturmur yerinə, mədəniyyəti, kulturu. Amma heç hansı şəkildə bu, onun tərcüməsi deyil. Sonra, məsələn, cəmiyyət heç hansı şəkildə sosiallıq deyil, sosium deyil. Cəmiyyət cəmlənmək deməkdir. Amma sosium birgə yaşayış deməkdir. Bilirsiniz, o birgə yaşayır o. Bizdə biz birbirimizi bir yerə topluyuruq, olur cəmiyyət. Amma o yox, birgə yaşayır. O tolerantlıq tələb edir, o qayda qanun tələb edir, o onun bir yaşayış prinsipləri var. Bizdə prinsip yoxdur, yığıla bir yaşam. Ondan sonra bir dəfə də demişdim, deməli, təkamül ayrı sözdür bizdə. Deməli, evolüsiya ayrı sözdür. Evolüsiya ayrı sözdür. Təkamül kamilləşmək deməkdir. Bayaq o yerarxiya çəkmişdim ha. Təkamül odur. Kamilləşirsən, daha təkmil hala gəlirsən. Evolüsiya desə, dərəcələnmədir. Daha təkamül prosesində deyir ki, dinozavrlar məhv olur. Nə olur? Dinozavrlar kamilləşir məhv olur. Olmaz ki. Onda evolüsiya nəticəsində dinozavrla məhv oldu, o ifadə də... O ifadə doğrusu oldu. Evolüsiya dərəcəsidir. O elə bir dərəcəyə çatdı ki, o şəraitdə yaşayamadı. O təbii şəraitdə, o dərəcədə nəyəsə sahib olmaq, nəyəsə olmamaq. Təksə zeyblik görür. Tutalım ki, hansısa bir dənizdə bərk küləklər əsməyə başlayır. Orada qanadları, xırdaları salamat qalacaq. Geçə qanadlıları küləkli baxacaq suya. Yəni, güclü olan daha bizim nəzərimizdə üstün olan qalib gəlir. Əksinə, zeyf olan qalib gəlir. Çünki o qanad qalacaq, külək onları aparır. Öyle qalib olduğu yaşayıb gözür. İndi, təkamül heç hansı şəkildə bizim anladığımız mənada kamilləşmə deyil. Yəni, biz Azərbaycan dili ümumiyyətlə ya tərcümə edə bilmir, belə ekstensiya, transcendensiya edir kimi, ya da hətta vəzər edir, yəni tərcüməsi çoxlu problemlər yaradır. Təxminən mənim dediklərim bu qədər, başqa burada bir şey qalmayıb, elə budur.